Bakıda 28 may metro stansiyası yaxınlığında bədbəxt hadisə baş verib. Təxminən günorta saat 12 radələrində yoldan keçən gənc qadın başına dəmir düşməsi nəticəsində yerindəcə keçinib. Küləyin təsirindən dəmir parçalarından biri yaxınlıqdakı avtomobilə də ziyan vurub. Polisin araşdırması nəticəsində ölənin 34 yaşlı Abşeron rayon sakini Şəfəq Nemətov olduğu bəlli olub. Faktla bağlı hazırda aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır.